Salam, hər vaxtınız xeyir olsun əziz müəllimlər. Bugün təhlil edəcəyim əsər məhz sizlər üçündür. 2026-cı il müəllimlərin işə qəbul imtahanının çərçivə sənədinə yenicə daxil edilmiş Su Həsrət əfsanəsini təhlil edəcəyəm. Bu əfsanə 6-cı sinif dərs vəsaitində öz əksini tapır. Təhlilə keçməmişdən öncə əfsanə janrı haqqında məlumat vermək istəyirəm. Əfsanələr folklorun qədim janrlarından biridir. Əfsanələrdə ağla sığmaz, möcüzəli, fantastik səciyyəli, qeyri-adi hadisələrdən söz açılır. Keçək əsərin təhlilinə. İşğalçılar tərəfindən təqib olunan karvan gecə-gündüz yol gedir. Deməli, məlum olduğu kimi, karvan işğalçılar tərəfindən təqib olunur və gecə-gündüz idi ki, karvan yol gedirdi. Tuluqlarda su ehtiyatı çoxdan qurtarmışdır. Tuluq sözünün leksik mənası içində maye və yaxud da yağ saxlamaq üçün qab kimi işlədilən qoyun və yaxud da keçi dərisinə tuluq deyilir və tuluqlarda su ehtiyatı çoxdan qurtarmışdı. Susuzluqdan dodaqları çatlamış adamlar danışmırlar, başları sinəyə enmiş, addımlar isə ağırlaşmışdı. Deməli, susuzluqdan dodaqları insanların çatlamışdı, sonra başlar sinəyə enmişdi, addımlar isə ağırlaşmışdı. Qaçqınların arasında çoxlu gənc var idi. Qaçqınların arasında. Onlardan ikisi, qardaş və bacı, karvanın lap sonunda yanaşı addımlayır. Deməli, onlardan ikisi, qardaş və bacı, karvanın sonunda yanaşı addımlayırdı. Arabir başlarını qaldırıb, ümid dolu nəzərlərini irəli zilləyirlər. Oğlan taqətdən düşmüş bacısı Ceyranı geri qalmağa qoymur, onu özü ilə aparır. Deməli, belə ümumiləşdirək. Karvan işğalçılar tərəfindən təqib olunurdu. Gecə-gündüz yol gedirdi. Su ehtiyatları təmiz tükənmişdi. Susuzluqdan dodaqları çatlamışdı. Başları sinəyə enmişdi. Addımları ağırlaşmışdı. Və karvanın belə deyək, arasında, qaçanların arasında çoxlu gənc var idi. Və bu gənclərdən də ikisi karvanın lap sonunda addımlayırdı. Və deməli, qardaş taqətdən düşmüş bacısına kömək edirdi, onu geri qalmağa qoymurdu. Bacının adı isə deməli Ceyran idi, onu da qeyd edək. Bacısı Ceyranı geri qalmağa qoymur, onu özü ilə aparır. Bir neçə gün sonra hərəkət etmək daha da çətinləşir. Qız artıq əldən düşüb gedə bilmir, ayaq üstə tab gətirə bilməyib yıxılır. Təbii ki, belə bir vəziyyətdə artıq günlərlə, yəni səhra isti bir tərəfdən, səhra eyni zamanda susuzluq, artıq hərəkət etmək çətinləşir və qız artıq belə deyək, davam gətirə bilmir, ayaq üstə tab gətirə bilməyib yıxılır. Qız ayaq üstə tab gətirə bilməyib yıxılır. Əsən xəzri narın qumu qızın qara gür saçlarına doldurur, göz yaşlarında islanmış qum ağırlaşır. Yaşca böyük olan qardaşı bir anlığa ayaq saxlayır. Deməli, buradan belə nəticə çıxır ki, qardaş yaşca böyük idi, bir anlığa ayaq saxlayır, əyilib bacısını qolları üstə qaldırır. Deməli, biz əsərin əvvəlindən də görürük ki, qardaş taqətdən düşmüş Ceyranı geri qalmağa qoymurdu, onu özü ilə aparırdı, dəstək olurdu. Amma Ceyran artıq bu vəziyyətə tab gətirə bilmir, hətta yeriyə belə bilmir, yıxılır və yaşca böyük olan qardaşı əyləyib bacısını qolları üstə qaldırır və ağır addımlarla karvanın ardınca gedir. 3 gündən sonra oğlan da taqətdən düşür. Daha hərəkət edə bilmir. Təbii ki, belə vəziyyətdə yerimək çətin idi və bacısını qolları üzərinə qaldırmışdı. Həm səhra, həm susuzluq və 3 gün idi ki, artıq qardaş belə vəziyyətdə yol gedirdi. Amma 3 gündən sonra taqətdən düşür. Daha hərəkət edə bilmir. İndi heç bir qüvvə, nə xilas olmaq ümidi, nə də həyat eşqi onun dadına çatır. Taqətdən düşdüyünü, yəni belə deyək də, artıq o elə bir vəziyyətdə idi ki, yəni onun gözünə bunlardan heç biri görünmürdü. Nə xilas olmaq ümidi, nə həyat eşqi və
Gənc taqətdən düşdüyünü duyan gənc huşsuz bacısını ehtiyatla yerə qoyur. Axı o 3 gün idi, yəni ceyran onun qolları üzərində hərəkət edirdi. Taqətsiz bacısını, huşsuz bacısını yerə qoyur, diz çökür, əllərini göyə qaldırıb yalvarır. Baxın, əfsanələrin özünə məxsus xüsusiyyətlərindən biri də bilirik ki, əfsanələrdə insanlar daşa, bulağa, qayaya çevrilirlər və çox vaxt da bu hadisələr əfsanələrdə belə deyək də obrazların sözü, arzusu, alqışı, qarğışı sayəsində baş verir. Yəni alqış, qarğış sayəsində qeyri-adi fövqəltəbii hadisələr baş verir ki, bu əfsanədə də biz bunu iki məqamda görürük. Birinci məqam hal-hazırda qeyd edəcəyəm. Belə ki, oğlan diz çökür və əllərini göyə qaldırıb yalvarır. İlahi, kömək əlini bizdən əsirgəmə deyir. İlahi, kömək əlini bizdən əsirgəmə. Baxın, bu qardaşın dilindən deyilən sözlərdir. Bunu qardaş deyir. Və bu yalvarışdan sonra qeyri-adi bir hadisənin baş verdiyini görürük. Belə ki, uçsuz bucaqsız səhra çarəsiz gəncin səsini udur, qəhər onu boğur, gəncin qara gözlərində 2 damla yaş görünür. Damlalar yerə düşür. Gəncin qara gözlərində 2 damla yaş görünür, damlalar yerə düşür. Birdən-birə yer aralanır. Baxın, qeyri-adi hadisə dediyim məhz bax bu idi. Birdən-birə yer aralanır, bulaq suyu fəvvarə vurur. Birdən-birə yer aralanır, bulaq suyu fəvvarə vurur. Yəni, qardaşın ilahi kömək əlini bizdən əsirgəmə deməsi sayəsində qeyri-adi bir hadisə baş verir. Bu da əfsanə janrının özünə məxsus xüsusiyyətlərindən biridir. Və beləliklə ceyranın həyatı xilas olur. Təbii ki, yəni əsas məqam, belə deyək də, onlar üçün səhrada əsas lazımlı olan məqamlardan biri də su idi, su ehtiyatının tükənməsi idi və belə bir məqamda suyun, bulaq suyunun fəvvarə vurması ceyranın həyatının xilas olmasına səbəb olur. Lakin acı taleyi qaçqınları rahat buraxmır. Biz elə əsərin əvvəlindən bilirik ki, onlar düşmən tərəfindən təqib olunurdu və təqib edilən karvan, düşmən atlıları bulaqdan axan onları bulaq başında haqlayır. Düşmən bulaq başında haqlayır. Düşmən atlıları bulaqdan axan gur, şəffaf suyu görüb heyrətlənirlər. Su onlar üçün də həyat demək idi. Sayca çox olan amansız düşmənlə döyüş başlanır. Və belə bir məqamda məğrur ceyran düşmən atlılarının yaxınlaşdığını görüb gözlərini göyə qaldırır və yanıqlı səslə deyir. Baxın, ikinci məqamda budur. Az öncə qeyd etdim ki, bu əfsanədə 2 fövqəltəbii hadisə baş verir. Birinci, qardaşın yalvarışı sayəsində olur. Belə ki, 2 damla göz yaşı yerə düşür və yer aralanır, su fəvvarə vurur. İkinci məqam isə bacının yalvarışı sayəsində, ceyranın yalvarışı sayəsində. Ceyran düşmən atlılarının yaxınlaşdığını görür və yanıqlı səslə deyir. Uca Tanrı, məni daş eylə, qaya eylə deyir. Uca Tanrı, məni daş eylə, qaya eylə. Bu məqamı isə biz, deməli, ceyranın dilində görürük. Ceyran deyir, düşmənlər və karvan adamları gözlərinin qarşısında baş verənlərdən donub qalırlar. Əllərini göyə qaldırmış ağ paltarlı ceyran bir göz qırpımında daş heykələ çevrilir. Baxın, qızın yalvarışı sayəsində qeyri-adi bir hadisə baş verir. Bu qeyri-adi hadisə də nədən ibarət idi? Qeyri-adi hadisə, ceyran bir göz qırpımında daş heykələ çevrilir. Heyrət və qorxudan təşvişə düşən işğalçılar elə həmin andaca bulaq suyunun da quruduğunu görürlər. Burada iki qeyri-adi hadisə baş verir. Birinci məqam, deməli, birinci məqam ceyranın bir göz qırpımında daş heykələ çevrilməsi idi. İkinci məqam isə bulaq suyunun quruduğunu görmələri idi. Bulaq suyu da quruyur. Onlar həyəcan içində su, qayıt deyə qışqırmağa başlayırlar. Düşmənlər özlərini bulağa yetirəndə səhra bulaq suyunu artıq sorub qurtarmışdı. Bu qədər.